Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın tanınmış müğənnisi Əlkiran Bayramova yeni vəzifə verilib. Biqaz xəbər verir ki, Manşit Azın əldə etdiyi məlumata görə məşhur müğənni Bilasuvar rayon mədəniyyət mərkəzinin direktor müavini təyin olunub. Müğənni faktı saytımıza təsdiq edib. Qeyd edək ki, Əlkiran Bayramov Bilasuvara köçüb. Hazırda orada yaşayır və fəaliyyət göstərir.